Salam, hörmətli tamaşaçılar, bugünkü həndəsədən mövzumuz 4 bucaq adlanır. Bugün 6 sual var. Gəlin artıq ilk suala baxaq. Gördüyünüz kimi verilib ACD bucağı. Xeyri susuram, ABCD figuru, daha sonra ACD bucağı 27, YAD 32 və BDC bucağını tapmaq lazımdır. X budur. Olduqca sadə bir sualda x bərabər 27 üst dəyər 32 bərabər 59 dərəcə. Biz bu iki bucağı toplayaraq D bucağını tapdıq. BDC bucağını. A variantı. İkinci suala baxaq. İkinci sualda gördüyünüz kimi yenə verilib ABCD figuru. BC perpendikulyardır SY-yə, BC bərabərdir YS, BY bərabərdir 8 kök altı dəyişi ABCD-nin sahəsini tapmaq lazımdır. Burada gördüyünüz kimi 4 bucaq olduğuna görə 8 kök altı dəyişinin vuru 4-ə bərabərdir 32 kök altı dəyişi variant D. İndi isə baxaq üçün suala gördüyünüz kimi yeni verilib ABCD figuru. AD perpendikulyardır SY. AD bərabərdir SY. Əzizlərim, burada AC perpendikulyardır SY. AD bərabərdir SY. ABC tam lazımdır. ABC bucağını. Burada gördüyünüz kimi 3 tane eyni nöqtə var. Bucaq var. 90 bölür 100 bərabərdir 30. Hərəsində 30'dur. Bu bucaqlar və ABC tapmaq üçün 90 üstə 30 bərabər 120 D variantı. 4-cü suala baxaq. Gördüyünüz kimi ABCD figuru verilib. YFKL YF və KL xətti verilib gördüyünüz kimi və ortadan da bir xətt var. Açı orta linya deyirlər. DB xətti belə deyək. MN bərabər 20 cm, MF 6 cm, ABCD-ni tapmaq lazımdır sahəsini. Burada burada gördüyünüz kimi 2-də 1 vurulsun 20, vurulsun 6, vurulsun 8. Bərabərdir 480 və 480 buranın sahəsi olur. Yəni 2-də 1 vurulsun MN, vurulsun MF. Variant B. 5-ci suala baxaq. ABCD figuru verilir. D isə 15 cm, DY 3, YF 8. FB-ni tapmaq lazımdır. Burada gördüyünüz kimi 15 dəyər 8 dəsə istəyir YF-dir 23 çıxılsın DY 3 2x bərabərdir 20. Ona görə ki burada da gördüyünüz kimi bir diaqonal var. X bərabərdir 10. FB 10 olacaq. B variantı. 6-cı sual. Gördüyünüz kimi ABCD figuru verilib. DY 12 cm. SB 20 ABCD-nin sahəsini tapmaq lazımdır. Burada 20 kvadrat SB-nin kvadratını tapaq 400 olur. 20 vururam 400. Daha sonra 20 çıxılsın 12. SB-dən çıxırıq D, yəni olan arasında olan fərqi tapmaq üçün 8 olacaq. 8-i 2-yə vururuz, çünki burada daha bir xətt var, bərabərdir 16 və 400-dən çıxırıq 16, bərabərdir 384, biz ABCD-nin sahəsini tapdıq, 384 olacaq D
D variantı. Metamorfosislər bu günkü həndəsindən mövzumuz bu idi. Növbəti videolarda görüşərik, hələlik.